sen? Aytolka hoş gelmişsin. Yəqin ki, İngiliz, Rus dilleri ve ayatın əhəmiyyətindən danışmağa ehtiyac yoxdur. Elə isə gəl səni kursumuzla tanış edim. Aytolka Akademiyası iki filialla fəaliyyət göstərir. Nizami ve 28 May filiallarıyla. Her iki filiallarımız bizim şəhər mərkəzində yerləşir ve metroya sadece 5-10 dəqiqəlik məsafədədir. Dərslərimizin keçirilməyinə gəldikdə isə, dərslərimiz beynəlxalq təcrübələrə əsaslanan metodlardan ibarətdir. Biz tələbələrə ingilis dilində düşünərək danışmağı öyrədirik və tələbələr proqramı bitirdikdən sonra sertifikatla təmin olunurlar. Gülərüz kollektivimiz sənə nəinki ingilis dilini öyrənməkdə, hətta kariyera planlanmasına da kömək edəcək. Və unutma ki, bir dil bir insan, başqa dil bambaşqa insan. Bambaşqa insan olmaq istəyirsənsə, Aytolk səni gözləyir.